Taşkınlarla müşahide edilen hava şeraiti mayın 4'üne kadar devam edeceği. Bunu jurnalistlere açıklamasında Milli Hidrometeoroloji Xidmətinin Hidroloji Mərkəzinin direktoru Asif Verdiyev deyib. O bildirib ki, Kiçik Qafqazın bir sıra ərazisində yerleşen çaylarda da sel hadisəsi gözlənilir. Ən çox yağıntı qeyd edim ki, Respublikanın qərb bölgəsində Naftalanda, Göranboyda, Tərtərdə müşahidə edilmişdi. Gəncə şəhərində də və Zaqatala rayonunun bəzi ərazilərində də dolu prosesi müşahidə edilmişdi. Və ən çox düşən yağıntı Göranboy rayonunun yuxarı Ağcakənd məntəqəsində müşahidə edilmişdi. Həmin ərazidə düşən yağıntının miqdarı 3 aylık normaya bərabər olmuşdu. Respublikanın digər bölgələrində də Qaxda 28 mm, Şəkidə, Mingəçevirdə 17-19 mm, Respublikanın digər bölgələrində isə 1-10 mm miqdarında yağıntı qeydə alınmışdı. Və yağan leysan xarakterli yağışlar nəticəsində Göranboy rayonu ərazisindən axan Göran çayda, Daşkəsən rayonu ərazisindən axan Gəncə çayda və Samıx rayonu ərazisindən axan Qabrı çayda sel hadisəsi müşahidə edilmişdi. Və qeyd edim ki, ölkə ərazisində müşahidə olunan qeyri-sabit hava şəraiti mayın 4-ü axşama dək davam edəcək. Hidrometeoroloji hadisələrlə bağlı müasir standartlara cavab verən yeni ekran, erkən daha doğrusu xəbərdarlıq sistemi yaradılacaq. Bu barədə xidmətin rəis müavini Rafiq Verdiyevin məlumat verdiyi sırasındadır. Bu sistem hazırlandıqdan sonra sel və daşqınlarla bağlı məlumatları daha erkən müəyyən etmək mümkün olacaq. Son 3 ildə ölkə çayları üzərində 40-dan çox avtomat stansiya quraşdırılmışdır və həmin stansiyalar imkan verir ki, istənilən anda biz çaylarda həm sel hadisələrini, sululuğun vəziyyətini müşahidə edək və eyni zamanda bundan biz proqnoz vasitəsilə də istifadə edək. Deməli, baş verən hidroloji hadisələrin, atmosfer proseslərinin daha da dəqiq proqnozunu təmin etmək üçün biz erkən xəbərdarlıq sistemi yaradırıq. Bu, son illərdə alınan bu radarlar, yeni radarlar, avtomat hidroloji, meteoroloji stansiyalar vasitəsilə həyata keçirilir və biz beynəlxalq qurumlarla Yaşıl İqlim Fondu, BMT-nin Ətraf Mühit Proqramı ilə birlikdə gələn yaxın illərdə müasir tələblərə cavab verən erkən xəbərdarlıq sistemi yaradacaq planlaşdırırıq və o yalanda əlbəttə ki, biz bu hadisələr daha əvvəldən xəbər verəcəyik ki, bu da həm insan sağlamlığı üçün gözlənilən təhlükənin qarşısını almaqda, həm kənd təsərrüfatı, digər sahələr üçün iqlim dəyişmələrinə uyğunlaşma planlarının hazırlanmasında bizə kömək edəcəkdir. Bu arada gəlin